Digər bir deputat var, əziz izləyicilər, dəyərli tamaşaçılar, Tahir Kərimli. Görək, Tahir Kərimli nəsə açıqlaması var. Tahir Kərimli deyir ki, əjdaha bilirsiniz də, demək, niyə əjdaha ilə gündəmə gəlir Tahir Kərimli? Əjdaha korrupsiyonerlərin simvoludur, psixologa cavab. Demək, tanımış psixolog Nizami Orucu Müsavat TV-nin müsahibəsində Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri müavini Tahir Kərimli barədə fikirlər səsləndirib. Belə ki, Orucov, jurnalistin millət vəkili Tahir Kərimli bir müddət əvvəl dinozavrlar şeir deməsi kompleksli idi, yoxsa psixoloji durum sualına Tahir Kərimli vəzifəsini necə yerinə yetirir, bilmirəm. Öz vəzifəsini yerinə yetirsin, istəyir dinozavrla deyil, zürafə ilə efirə çıxsın. Alqışlayaram cavabını verib. Psixologun bu yanaşmasına münasibətini bildirən deputat Tahir Kərimli deyib ki, Nizami Orucovu tanımır. Yəqin ki, hadisənin məğzini bilmir, ona görə də elə müsahibə verib. Cənab Prezidentin 60 illiydi, hər kəs çıxıb təbrik etdi. Mən də bildirim ki, Cənab Prezident bugün Azərbaycan xalqının dövlətinin inkişafını, qabağını əjdaha kimi insarsılar, korrupsiyonerlər, rüşvətxarlar alıblar. Siz bu əjdahaları məhv edin. Xalq bütövlükdə sizin arxanızda durar. Bu hadisədən az müddət keçəndən sonra kimsə mənim qapım əjdaha figuru üstündə də məni ölümlə hədələyən not qoydu ki, əjdaha səni məhv edəcək. Bu məsələdən mənim əleyhimə çox ciddi istifadə etdilər. Qeyri-ciddi obrazımı yaratsınlar. Necə ki, mənə aid olmayan 30 yaşdan yuxarı evlənməyənlərin dövlətə vergi ödəməsi ilə bağlı fikirləri təhrif edərək adıma çıxardılar. Əjdaha məsələsində bu cür dəyişdirilmiş formada təqdim etdilər. Sanki bu əjdahanı özüm düzəltmişəm, yaxud mağazadan almışam. Söhbət bundadır ki, xalqın nümayəndələri də məsələnin məğzini bilmədən mənim əleyhimə çoxlu yazılar verdilər. Halbuki, xalqın xeyrinə demişdim, əjdaha inkişafın qarşısını alır. Prezident onları cəzalandırmağa çağırmışdım. Bildirmişdim ki, cənab prezident, siz Qarabağda möhtəşəm qələbə qazandınız. Bunu bu gözəl işlə tamamlamaq lazımdır. Əjdaha ilə video çəkdim ki, sizin ölüm hədənizdən qorxmuram. Əlbəttə ki, başqa cür yozlar, necə ki, vaxtilə Üzeyir Hacıbayovun istədiyi kimi dövlət himninin müəyyən hissələrinin qısaldılmasını təklif etmişdim. Bütün Respublika başladı ki, Tahir Kərimli himni dəyişdirmək istəyir. Çox təəssüf edirəm ki, mənim əleyhimə bu cür kampaniyalar mütəmadi şəkildə davam edir. İndi də bu var. Yəqin Nizami Orucov məsələni dərindən bilsəydi, başa düşərdi ki, əjdaha xalqın, dövlətin inkişafına mani olan korrupsiyonerlərin simvoludur. Təəssüf ki, belə bir vəziyyəti düzgün qiymətləndirə bilməyiblər. Dostlar, bilirsiniz ki, Tahir Kərimli dəsə, bilmirəm, ya o fikrin tamamını çatdıra bilmir, ya bilərəkdən gündəmə gəlmək istəyir, bir də gilə edir. Sən nə deyirsən, ay hörmətli deputat, sən necə deyirsən, necə yazırsan, cəmaat da elə başa düşür və elə də, necə deyərlər, həzm edir. Yaxşı, indi sən bunu deyirsən, ürəyində başqa bir şey fikirləşirsənsə, bu başqa məsələ. Əjdaha ilə gəldin gündəmə tənqid elədilər. Vergi ilə bağlı gəldin ki, subay adamlar vergi verməlidir. Nə olar, deputatsan, təklif də verə bilərsən. Yəni, onu elə əsaslandıra bilərdiniz ki, istəmirəm Azərbaycan vətəndaşı subay olsun. Mən bunu elə açıqlama verdim ki, əsaslandıra bilərsiniz ki, qoy gündəmə gəlsin, deputatın sözü başqadır, fikri başqadır. Deputat gündəmi ona görə dəyişir ki, istəmirəm Azərbaycan vətəndaşı yoxsulluqdan evlənmirəm ifadəsini işlətməsin. Əsaslandırmağa çox əsaslandırma var. Mən insanları qınamıram, Tahir müəllim. Sizin üzərinizə gələn insanların böyük əksəriyyətini qınamıram. Necə deyirsiniz? İndi siz açıqlama verdiniz. Deyirsiniz ki, bəs əjdaha xalqın, dövlətin inkişafına mani olan korrupsiyonerlərin simvoludur.
İndi elə deyirsiniz, cəmaat belə başa düşməyənlər də var, düşənlər də var. Nağıllardan oxuduğu əjdahalarla Azərbaycan məmurlarının uyğunlaşdıranlar da var. Yəni Azərbaycan xalqının nağıllarında uşaqlara öyrədirik də, orta məktəblərdə balaca nağıllarda. Yəni bu əjdaha tamam bir başqa formada təsəvvür edirlər. Himnin dəyişdirilməsi ilə bağlı yaxşı bir əsaslandırmanız olmalı idi. Debatlar təşkil etməliydiniz. Ki təklif edirəm, necə başa düşürsünüz, mümkün mü? Yəni bilirsiniz, bu günləri niyə insanlar daha çox aqressivdir, Tahir müəllim? İşsizlik var, problem var, elə sizin övladlarınız da işsizdir. Mən düşünürəm ki, siz də razı deyilsiniz. Sorğu keçirdin, müəllim razı deyil, nə bilim, həkim razı deyil, prokuror razı deyil, polis rəisi razı deyil, gömrük rəisi razı deyil. Axı, nədir bunlarla narazılığı yaradan? Bir sorğu keçirdim, baxın, pul qazanan da narazıdır, qazanmayan da narazıdır. Narazılıqdır mı, yoxsa naşükürlükdür bu? Bunu araşdırmaq lazımdır. Yoxsa belə bir-birinizə qarşı mən heç vaxt istəmirəm, millət, vətəndaşlar bir-birinə asi olsun, bir-birini əsəbləşdirsin. Əziz dostlar, bundan qabaq dedim Elman Nəsirovla bağlı bir açıqlaması da var. Bax, görürsünüz, məsələn, tamaşaçıları da bilirəm ki, Elman Nəsirovla açıqlama verən deyəndə qıcıq alırlar. Amma, qardaş, hörmət edirəm, izzət edirəm, Azərbaycan Milli Məclisinin deputatıdır. İndi o belə danışır, tamaşaçı belə başa düşür, mən də belə izah edirəm. Yaxşı, biz fərq qoymalıq, görək yaxşı deputatlarımız kimdir, pis deputatlarımız kimdir. Valla yaxşı deputatların yaxşı açıqlamaları olsa, heç mən o danışdığım deputatlar var, onlardan ümumiyyətlə heç adlarını tutmuram. Amma görürsən ki, olan mövzularımız da odur. Necə deyərlər, kasıbın olanı budur. Yəni bizim də olanımız budur, bunu cəmaata deyirik. Elman Nəsirovdan yeni açıqlama var. Azərbaycanda Macrona heç bir etimad yoxdur. Fransa xarici siyasətində, xüsusilə Afrikada ciddi böhran yaşamaqdadır. Nigerdə, ardınca da Gabonda dövlət çevrilişi baş verdi. Bugün faktiki olaraq Afrika qitəsində Fransaya olan etimadsızlıq pikəddədir. Emmanuel, demək ki, üzr istəyirəm, sözü işlətdim. Elman Nəsirov keçib Afrika qitəsindən olan şikayətləri qəbul edir. Öz seçiciləri ilə bağlı şikayətləri qəbul edə bilmir. Gedib Afrika qitəsindən şikayətlər görə, Afrikadan buna yazıblar yoxsa. Emmanuel Macronun Afrika siyasəti fiyaskoya uğrayıb. Onun Cənubi Qafqaz siyasətinə eyni ad vermək olar. Bir mənalı şəkildə Ermənistanın yanında olan anti-Azərbaycan siyasəti yürüdən Fransa və onun prezidenti bundan sonra yenidən Cənubi Qafqazda öz siyasətini həyata keçirmək və burada müəyyən uğurlara imza atmaq istiqamətində cəhdlər göstərsə də bunun reallaşma əmsalı sıfıra bərabərdir. Bunu Demokrat Aza açıqlamasında Milli Məclisin deputatı Elman Nəsirov deyib. O qeyd edib ki, Macron həm 2-ci Qarabağ müharibəsi zamanı həm də sonraki dövrdə açıq anti-Azərbaycan mövqeyi ortaya qoyub, indi də Cənubi Qafqaza səfərə hazırlaşır. Sentyabr ayının 9-u və 10-unda İrəvan və Bakıda olacağı ilə bağlı mediada xəbərlər yayılıb. İrəvana səfərinin motivlərini başa düşmək olar, köhnə ampulasındadır. Bakıya niyə gəlir? Məlumdur ki, Azərbaycan dövləti və ictimaiyyətinin ona heç bir etimadı yoxdur. Bu gəlişə yalnız bir halda haqq qazandırmaq olar. O halda ki, Macron öz səhvlərini etiraz etsin, qərəzli siyasətindən əl çəksin, özünü obyektiv moderator kimi təqdim etsin və bunu tək sözlə deyil, əməli addımlarla təsdiqləsin, İrəvanda bir söz, Bakıda başqa söz söyləməsin, bu halda səfərinin mənası ola bilər. Deputat hesab edir ki, Macronun nüfuzunu və imicini bərpa etmək üçün müəyyən gedişlər etməyinin vaxtı çatıb. Ən sevinirəm ki, Azərbaycan deputatı Macrona şərt qoyur. Və görsün nə qədər inkişaf eləmişik, dostlar.
Əks təqdirdə onun səfəri nəinki regionda sülhə və təhlükəsizliyə xidmət. Dostlar, Allah güldürsün Elman Nəsirova. Məni güldürür bu açıqlaması ilə. Bu halda bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyi və Makronun üzərinə düşəcək. Allah Makrona lənət eləsin, hörmətli Elman Nəsirov. Makron o günə qaldı ki, onun üzərinə siz gedirsiniz. Bu heç olmasa bir ingilis dilinə də tərcümə elə bunu. Dünya mətbuatında ver də, hörmətli Elman. Amma neyini, elə bir dənə Elman Nəsirov da, o da dövlətin, prezidentin sevir, nə gəldi danışır. Və şərt qoyur, dostlar, şərt qoyur, şərtə baxın. Deyir ki, Bakıya niyə gəlir? Deyir, məlumdur ki, Azərbaycan dövləti və istimaiyyətin ona heç bir etimadı yoxdur. Allah evi tiksin sənə, Elman Nəsirov. Azərbaycan, heç güya Azərbaycanın kimə, heç öz içində kimə etimadı var ki, hansı nazir sorğu keçir. 5 nazirlik, 10 nazirlik qoy sorğu keçir. Deyən ki, seçicilərin arasında, hələ xalqın böyük bir qismin qoyar. O ki, qaldı Makrona nə etimad edəcək? Makron bunun əmisi deyil, dayısı deyil, erməni pərəst. Xalq, Elman müəllim, sizdən daha yaxşı tanıyır. Fransa kimdir, Ermənistan kimdir, Azərbaycan kimdir? Başa düşürəm, bu tezislər gəlir ki, deputatlara ki, sən bundan danış, sən bundan danış. Danış, amma bir maraqlı bir mövzulardan danış. Hə, demək, maraqlıdır ki, Azərbaycan dövləti və istimaiyyəti ona heç bir etimadı yoxdur. Bu gəlişə yalnız bir halda haqq qazandırmaq olar. O halda ki, Makron öz səhvlərini etiraz etsin, qərəzli siyasətindən əl çəksin, özünü obyektiv moderator kimi təqdim etsin və bunu tək sözlə deyil, əməli addımlarla təsdiqləsin. İrəvanda bir söz, Bakıda başqa söz söyləməsin. Bu halda səfərinin mənası olar. Elman Nəsirov, o səfərinin mənasının olub-olmamasını Cənab Ali Başkomandan, Cənab Prezident bilər. Siz bu işlərə qarışmayın. Və deyir ki, Elman Nəsirli deyir ki, Makronun nüfuzunu və imicini bərpa etmək üçün müəyyən gedişlər etməyinin vaxtı çatıb. Onun imicin, hörmətli Elman Nəsirov, Azərbaycanda ən müasir avadanlıqlarla təhsiz olmuş Moykada, özür istəmə, rus dilində naporla, naporla da nə qədər yutsan, ən təmiz yuyucularla, o sakit okeanında, nə bilim, o gəmilərdə istifadə olunan, o pası təmizləyən yuyucu maddələr var. Bir dəfə reklamını da vermişlər ki, namus ləkəsindən başqa bütün ləkələri yuyur. O yuyucu ilə də yutsan, Makronun Azərbaycanda imici olmaz, heç vaxt. Və bir də mən çox sevindim ki, Elman Nəsirovun demək, Afrikada, Afrika qitəsində Fransaya olan etimadsızlığından danışdı. Yəqin ki, bunu Fransa tərcüm edib, bu axşam Makrona çatdıracaq. Mütləq, mütləq. Mən sevinirəm ki, Azərbaycan deputatları yox, danışır, yəni belə tənqid eləməyə ehtiyac yoxdur. Həqiqətən də, yəni öz ideyası uğrunda söhbət Azərbaycan ərazi bütövlüyünə təhdid edən Makron kimi siyasətdən bir xəbər olanlar, erməni pərəslər, mən bu yaxınlarda dedim, əziz dostlar, dəyərli izləyicilər, demək, Fransa düşünür ki, demək, əziz izləyicilər, bir çox maraqlı da məqam var. İndi mən, yəni ki, rejissor hələ vaxtımıza var. Demək, əziz dostlar, dəyərli izləyicilər, biraz gülüş təbəssümlə bu açıqlamanı oxudu Elman Nəsirovun. Sadəcə olaraq Elman Nəsirov barıtın çox eləyib, ona görə biraz gülünsündüm. İndi sizə dostlar, Fransanın yəqin ki görəcəyi bir, daha doğrusu gördü Azərbaycan diplomatiyasının bir Xankəndi şapalağı olduğunu.
yardımları geri qaytardılar. Paris'in meri, 4-5 şəhərin meri gəlmişdi. Biz bilmədik o yardımların içində nə var. Bəlkə silah gətirdi ora yardım adı ilə, nə gətirdi onu dəqiq bilmirik dostlar. Amma sizə onu da deyim ki, bir status oxumuşdum dostlar, çox maraqlı statusdur. Sabiq millət vəkili, demək Eldar Sabiroğlu'dan. Çox gözəl bir statusdur dostlar. Elə fransızlara aid idi. Ümumiyyətlə, fransızlara yox, Azərbaycan dövlətinə, Türk dünyasına pis gözdən baxan insanlara aiddir. Fərqi yoxdur bu Macron olsun, yoxsa kim olsun. Mən davam edirəm, əziz izləyicilər. Çox maraqlı statusdur Eldar Sabiroğlu. Eldar müəllim arada yaxşı statusları olur və mən onu tamaşaçılara çatdırıram. Deyir ki, Türk böyük və əzəmətli millətdir. Onu emmək, qürurunu sındırmaq mümkün deyil. Türkün mədəniyyəti, ədəbiyyatı və başqa elmi dünyası üzərində hansısa ögey əllərin gəzişdiyi mümkündür. Lakin onun ordusuna əl uzatmaq, bayrağını təhqir etmək kimsəyə bağışlanmaz. Tarixin bu günümüzə qədər gətirib çıxardığı bircə nümunəyə baxmaq kifayətdir ki, ordunun, bayrağın, əsgərin nə demək olduğunu yaxından dərk edəsən. Əmir Teymurdan bir iqtibasla dediyimizi təsdiq edə bilərik. Əmir Teymur İran şahının xanimanını Əmir Teymur İran şahının xanimanını alt üst etdikdən sonra gəlir qəbristanlığa və türkü pisləyən şeirlər yazan Fars şairinin məzarını təpikləyir və şairə səslənir. Qalx, qalx ayağa, gör sənin pislədiyin türk ordusu nələr edib. Bunu Eldar Sabiroğlu bir status paylaşıb əziz dostlar. Türk dünyası, türk xalqı böyük və əzəmətli, türkün əzəməti, türk millətinin əzəmətindən danışır və etiraf edir. Türkün mədəniyyəti, ədəbiyyatı və başqa elmi dünyası üzərində hansısa ögey əllərin gəzişdiyi mümkündür. Gəzişə bilər, nəsə edə bilər, amma onun ordusuna əl uzatmaq, bayrağını təhqir etmək kimsəyə bağışlanmaz. Tarixin bu günümüzə qədər gətirib çıxardığı bir nümunəyə baxmaq kifayətdir ki, ordunun, bayrağın, əsgərin nə demək olduğunu yaxından dərk edəsən. Əmir Teymurdan misal çəkir ki, Əmir Teymur İran şahının xanimanını alt üst etdikdən sonra gəlir qəbristanlığa və türkü pisləyən şeirlər yazan Fars şairinin məzarını təpikləyir və şairə səslənir. Qalx, qalx ayağa, gör sənin pislədiyin türk ordusu nələr edib. Qalx, bax, qalx, bax. İndi əziz izləyicilər, dəyərli tamaşaçılar, Azərbaycanın son vaxtlar üzləşdiyi problemlər həm də bilirsiniz, bu çox bunu deyilib, bu şablon alınır ki, inkişafımızı gözü götürməyənlər belə deməyək. Demək, Azərbaycan artıq regionda sərbəst qərarlar verir. Azərbaycan güc nümayişi, əzələ nümayiş eləyir. Onun siyasətinə qarşı çıxanlar. Gördünüzmü, mən cənab prezidentin bir açıqlamasını dedim. İndi bir açıqlama yayıldı dostlar. Dövlət katibinə deyir ki, prezident İlham Əliyev deyir ki, razılaşdırmadan Laçın sərhəd keçid məntəqəsinin qarşısına yüklərin gətirilməsi Azərbaycanın daxili işlərinə qarışmaqdır. Bunu İlham Əliyev
ABŞ dövlət katibi Antony Blinkenlə telefon danışığı zamanı bildirib. Dövlət katibi bilirsiniz, böyük nüfuzlu şəxsdir, Amerika kimi super dövlətin və İlham Əliyev ona da deyir ki, burada razılaşdırılmalıdır bu. Razılaşdırılmalıdır. Yəni dünya siyasətçiləri də bilir ki, İlham Əliyev siyasətlə inaddır, inaddır. Şərti xoşlamır. Kimsə ondan şərt kəssin, İlham Əliyev bunu xoşlamır. Bunu hamı bilir. Adlar çəkmirəm burada. Nə qədər adamlar gəlib heç qəbul eləməyib. Neyse, bu siyaset əzizləyicilər, dəyərli tamaşaçılar, kanalda olanlar fikirləriniz maraqlıdır. Əzizləyicilər, ben 90 dəqiqədə danışdım, ama tamaşaçıların fikirlərini səsləndirə bilmədim. Məni üzr hesab edin.